daha nasıl tikili var da. Hazırda Targov kimi tanıdığımız Nizami küçəsindəyik. Bu arxada gördüyünüz tikilinin qanunsuz olaraq tikildiyi iddia edilir. Məsələni araşdırmaq üçün sözü gedən ünvana gəlmişik. Sözü gedən ünvanda səlahiyyətli nümayəndə olduqları deyilən şəxslərə açıqlama almaq üçün yaxınlaşdıq, ancaq onlar verdiyimiz suallardan yayındılar. Sualınız varsa mətbuat xidmətinə müraciət edin. Amma siz buradasınız da, nümayəndə olaraq bəs nəyə görə gəlmişsiniz? Xanım, Bakı Şəhər İcra Hakimiyyətinə müraciət edin, şəhər salmaya müraciət edin, izahını versin, sökülür. Görürsünüz ki, sökülür. Ki, bu qədər vaxt tikilib və artıq bu qədər yüksəlib, kim, bura qədər kimdən cəza alınıb ki, tikilib? Mənim fikrim heç nəyə dəyişmir, onu deyəcəm. Yəqin ki, baş bilənlər bilirlər və görür. Sizin fikriniz nədir? Siz öz fikriniz? Mənim fikrim nəsə dəyişir. Hər halda genişlik, yaşıllıq olsa daha yaxşı olar. Bastırıq biraz həm adam sıxlığı yaradır, həm bu tüstüsü və nəsə pişəcək, nəsə şey olacaq. Mənim fikrim budur. Məncə, yəni, belə turistik məkanların tikilməsi ölkəmiz üçün çox yaxşıdır. Amma hər tərəfin restoranlarına zəbt olunması necə? Yəni, bəzən restoranlarda yer tapmaqla çox çətinlik çəkirik. Məsələn, belə vəziyyətlər üçün məncə əlverişlidir. Amma yəni, əslində burada parkdır. Yəni, parkın zəbt olunması da biraz anormal bir vəziyyətdir. Amma yəni, tikilidirsə, məncə normal deyil. Amma belə normal bir şəkildə, qanuni şəkildə restoranların tikilməsinə heç bir pis bir şey yoxdur. Çox restoran da olmaz da, çox restoran, həddindən artıq çox restoran. Elə binalar tikirlər ki, heç oradan hava gəlmir. Amma elə bir boşluq olanda o qədər bozalar var, yaşlılar var. Onları nəzərə alsınlar. Bəlkə heç yuxarıdan bilmirlər, öz başınalıqla bunlar tikirlər. Amma çox şeylər lazım deyil. Biz həyatda biz azadlıq yaxşı şeydir. Çox, hər şeyin öz yeri vardır. Amma çox belə insan tikməyi də... Siz vətəndaş olaraq şəhəri necə görmək istəyirsiniz? Yaşıllıqlar içində yoxsa... Bəli, yaşıllıqlar çox olsun. Yaşıllıqlar çox olsun, insanlar onunla yaşayır. Oranın havası başqa şeydir. Amma çox binalar tikəndə ora hava da gəlmir. İçində görürsün, nəfəs almaq olmur. Amma yaşıllıq olanda çox gözəl olur. Bakı Şəhər Memarlıq və Şəhər Salma Baş İdarəsi və Bakı Şəhər İcra Hakimiyyətindən bildirilib ki, ərazi nəzarətə götürülüb, hazırda söküntü işlərinə başlanılıb.